Hər vaxtınız xeyir olsun, ləziz macera yenə efirdədir. Bu dəfə isə biz yolumuzu Şamaxıdan salmışıq. Təbii ki, Şamaxının ən gözəl və ən qədim kəndlərindən biri olan Dəmirçidəyik. Bugün ümumən Dəmirçidən sizə danışacağıq. Mətbəxindən, ənənəsindən, insanlarından, tarixi yerlərindən, gəzməli, görməli hər bir şeyindən danışacağıq. Odur ki, diqqətiniz bizdə olsun. Bəli, əsrarəngiz gözəlliyi ilə seçilən, vurğun olduğum Şamaxının Dəmirçi kəndində gördüyünüz kimi. Bura digər kəndlərdən fərqlənir. Həm iqliminə görə, həm yeməyinə görə, insanlarına görə, hətta məşğuliyyətinə görə seçilir, fərqlənir. Nəyə görə? Məşğuliyyətinə görə onu birazdan biləcəksiniz. Gedək biraz Dəmirçi kəndini gəzək. Getdik. Bax, Dəmirçinin ən balaca sakinlərindən biridir balamız Emin. Emin, hey, o, yaxşı, otur burada. Orada uşaqlar gəlir, uşaqları gördü. Gəlin, gəlin, siz də gəlin, siz də gəlin. Ay Allah, güllü çiçəkli gəliblər. Çox sağ olun, çox sağ ol, sən də sağ ol. Oy, Allah, sizi yiyərəm. Dünya uşaqlarından gözəldir. Çox sağ olun, payınız artıq olsun. Və burada lalələlik var, eləmi? Burada da lalələr yetişir, qəbarım. Bu tərəfə keç. Baxın, bizim balalarımızı bugün bu balalarla çəkiliş eləyəcəyik. Adınız necə oldu xanım? Ramilə xanım və Mələk xanım. Nə gözəl adlardır. Və bir xanımımız da var ki, təndirə çörək yapacaq. Mixəy xanım. Düzdür mü? Çox qəşəng adı, çox gözəl adı. Hamısı da bir-birindən gözəldir. Güllərdən seçilmirlər. Baxın, yaraşıqdır. 3 dənə yaraşıqlı, 2 dənə də gözəlimiz var. Ay Allah, xəstələnibdir deyəsən. Haycan, gəl, gəl. Saxla bunu, quzum, səndən indi alacaq. Ədə, yaxşı da, yaxşı, yaxşı. Boo, asəvirsiz. Yekə kişirsən, bu nədir? Ala bilmirəm. Ver, ver, ver. Hə, yaxşı. Uy, sənə... Qurban olsun, Aysil. Aysil, qurban olsun. Maşallah, kukladılar. Bütün balalar gözəldir. Amin, amin, amin. Buyur, ağlayır anasalar. Getdi içəri. Keçdi. Getdi çörək pişirməyə. Can, getdik, gəlin. İçəri daxil oluruq. Və təbii ki, bizi buradan bayaqda qeyd elədim. Mirzə bəyin qonağıyıq. Xoş gördük. Həmşə siz gələsiniz, bizim bu yuqar dağ havası, təmiz hava, Baba dağına yaxın bir ərazidir. Baba dağının ucalığını arzulayıram sizə, onun şəffaflığın sərin buz kimi bulaq suyları. Oy, bu kəndin mən rəsmən vurğunuyam. Mən nə vaxt ki Şamaxıya gəlim, mütləqdir ki mən Dəmirçidən keçməliyəm. Məni burada görməmiş olmazsınız. Yəni, turist kimi, turist kimi. Mən demək olar ki, nə vaxt gəldim, buradan keçib gedirəm. Bax, o yuxarıda pilləkənlər var, nə bilimi. Çox gözəldir bura. Buranın tarixindən də sizə danışacaq, insanlarından da danışacaq, mətbəxindən də hər bir şeydən danışacaq. Sağlıq olsun. Oldu, oldu. Sizdən bizə kömək eləyəcəksiniz. İçəri daxil oluq. Evə daxil oluruq və gözəl xanımımızla çox gözəl bir çəkişimiz olacaq. Mixəy xanım, xoş gördük. Necəsiz? Can. Xanım Əli Xamırlıdır, artıq başlayıbdır. Sizi də xoş gördük. Evin gəlini siz, qızısınız? Mən gəlini. Gəlini. Xoş gördük. Necəsiz? Sağ olun, həmşə siz gələsiniz. Çox sağ olun. Oy, oy. Mənim əkizlərimdir. Əkizlər. Gəl görün bura. Gəl görün balacım. Adın nədir sənin? Adımı deyə xalaya. Səni. Gör neçə milyon adam izləyəcək. Adını deyə, dön, belə dön. Yaxşı, gəlin bura, yaxşı, yaxşı. Kərim. Kərim, sənin adın nədir? Yəhi. Anaraza süfət. Bu süfət nə olur sözü? Yəqin ki, bunun arası süfətdən seçə bilərsiniz də. Süfətdən seçirsiniz də. Əsasən, hansına ahiyyədir, yəni necə seçə bilirsiniz? Biz saçlarında fərq var. Bunun saçı göz qaradır, biraz sarı.
üz yüzlərindən də fərqləndirmək olur. Siz də anasız, nənə, siz seçə bilərsiniz, amma mən ancaq sifətdən seçə bilərdim. Belə narazı sifət bildim ki, adın necə oldu? Rəhim, hə, Kərim. Rəhimi ancaq narazı sifət seçə bilərəm. Maşallah, Kərim də ki, yəni razıymış çəkilişə, problem yoxdur. Neçə yaşınız var? 4. Maşallah, Allah saxlasın. Bəs bu balamız? O da qohumdur, Yusif də adı. Yusif, səni də xoş gördük, gəl buraya. Necəsin? Yaxşı. Al yanaq. Maşallah, Allah hamısını saxlasın. Adınız necə oldu? Ramilə. Ramilə xanım, sizi tanımaq xoş oldu, şad oldum. Xoş gördük. Çox sağ olun. Həmişə siz gələsiniz. Çox sağ olun. Hə, çox qədim evdir. O qədər mənə ləzzət eləyir belə evlər. Mən artıq sizi kimi əyləşəcəm. İndi mən deyirəm, ya, yaxşıdır, narahat olmayın. Mən nə vaxt ki deyirəm, nə gözəl evdir. Bəlkə də bəzi izləyicilərə qəribə gələr ki, nə gözəldir, qədimliyi gözəldir. Yəni, belə evləri artıq biz görəndə sevincəyə düşürük ki, ay, yəni belə evlər var, yay yəqin səhərin olar. Çox, çox səhərin olur. Gün ortaları isti olur. Amma səhər-səhərdən axşam üstülər, gərək mütləq bir paltar geyinəsən. Bir qəribə havası var buranın. Sərin havası var, bilirəm. Zaten onsuz da kənd yerlərində adətdir. Gün ortalar bir-iki saat yatırlar. Yatmaq olur. Elə onunla da elə günü yola vermək olar. Əsas səhəridir, bir də axşamıdır ki, burada, bəli, bir də buranın iqlimi digər kəndlərdən fərqlənir bildiyim qədərlər. Yay sərindir, qışı da elə sərt keçmir. Qışı da qabaq sərt keçirdi. Elə bil ki, iqlim dəyişib. İndi yavaş-yavaş elə bir mülayimləşib havalar. Qışda da biz o qədər qar görmürük, nə bilim, şaxta görmürük. Yaxşı keçir, mülayim keçir. Gözəl kənddir və bugün həqiqətən nə xoş mənə ki, Dəmirçi kəndindəyəm və bugün buranı çəkəcəm, mən sizə göstərəcəm. Lahıcın Əhən kəndi var. Bu Dəmirçinin kökü 5 qardaşdan əmələ gəlir. Əhən kəndindən gəlmə 5 qardaşdan. Biri gedib, Axsunun Gülablı var, Gülalı kəndi var. Biri ora gedib, qalan hamısı burada. Dəmirçi ailələri bildiyim. Dəmirçi ailələri, o 4 qardaşdan əmələ gələn, Əhən kəndindən gələn 4 qardaşdan əmələ gəlib bu kəndin. Oradan yaranır. Və bildiyim qədərilə də əvvəl bu kəndin adı Künəçay olub. Künəçayın sahilində yerləşdiyinə görə. Künəçay. Künəçay. Künəçay olub. Deməli, oradan gəliblər. Əhən kəndi var. Deməli, Lahıca gedəndə yazılıb orada Əhən. Lahıca bizim tərəfdən gedəndə, Dəmirçidən gedəndə. Orada Əhən kəndi yazılıb. Dağın təpəsindədir. Bax, bu kəndin əsli kökü oradan gələnlərdir hamısı. O Lahıcın nəyi var, şirniyyatı var, çörəyi var. Hamısı eyni ilə bizi ilə oxşardır. Amma heç bir kətdə belə şey görməzsiniz. Deməli, Lahıcla buranın mətbəxi, hər bir şey... Bir nəsil. Lahıcıda yaşayanlarla, burada yaşayanlar, yəni eyni nəsildir. Eyni nəsiliyibiz. Bunu bilmirdim, mənim üçün həqiqətən maraqlı gəldi. Bizdə eynidir, bax, çörəkdir, səməni halvasıdır, şəkər çörəkdir. İndi başqa kəndlər də oxşadır, bişirir. Mümkündür. Məsəl üçün, mən səməni halvası yemək istəyəndə, ürəyim istəyəndə Lahıca gedirəm. Amma dəmirçini bilmirdim düzü. Dəmirçi, yəni belə oxşadır. Mənim, indi mən özümə görə demirəm, mən neçə illərdir o işlə məşğulam, amma siz bir momentdə gəldiniz ki, indi mənim yoxumdur da. Mən VIP market var Şamaxıda. 8 ildir mən ora halva verirəm. Səməni halvasını VIP marketə mən verirəm. İndi Acıdarada açıblar, VIP market açıblar. Həmən o halvanı aparıram ora, onu müəyyən qismin ora göndərirlər. Gözəl hazırlayırsınız ki, artıq obyektlər belə sizdən tələb edir, sizdən neçə şeydən keçib o halvam. Bilirəm, hazırlanması çox çətindir, bir 10 gün nə bilim saxlamalı. Yəni, nəzarətdən keçib, nələrdən keçib. Ancaq mənim halvam bəyənilib, ancaq mənim halvamı götürülər. Məndən başqa oran nə qədər adam halva aparsa, heç birini götürməz. Heyf ki, üstünə düşmədik. Həqiqətən, onun hazırlama prosesi bilirəm ki, çətindir. Uzundur. Bir 10 gün, 15 gün çəkir. Sonra hamısın. Xəmirimizi eləyək. Yaxşı, yaxşı, xəmirin vaxtı keçir. Deməli, sizdə də, yəni adi qaydada xəmir hazırlanır, yoğrulur. Un ələnir, gətirilir, su qoyulur, istilənir. Buna da tökürəm duz, maya, indi bizdə əlavə qabartma tozu olur, ondan tökürük, yəni yumşaq qalır, qəşən qalır. Olmayanda ağartı tökürdük biz, indi mənim ağartım yoxdur. Malqara olanda o pendirin suyundan tökürdüm, şor su deyirlər.
ondan tökürdüm. Gözəl olurdu onun çörəyi elə bil ki. İndi mən də o çörəyi elə bişirirəm ki. Elə bil ki ağartı ilə. Heç dobisindən seçilmir, əvvəlkindən seçilir. Yorulmayasınız, əl üzə qovuza sağlıq. Onda siz başlayın. Siz də necə təndirdə bişirirsinizmi? Təndirdə, Təndir iki cür oldu. Bir var yeraltı, yerdən, bir də var üstü. Yerdə, o divarın oradadır təndirim indi. Hə, çünki bilirəm şamaxı tərəfdə daha çox yerdən təndir olur. Hə, yerdə. Yaxşı. Oturaq. Amma oturaq. Azdan çoxdan mən də bilirəm ha, yəni bir iki dəfə yapmışam. Kömək eləyərəm sizə bu yaparam. Deyirəm də bu saçlarımı yandırmayana kimi əl çəkməyəcəm təndirdən. Yorulmayasınız onda. Məsələn bundan nə qədər çörək çıxacaq? Bundan bir 25-30 belə. Maşallah, maşallah. Əla. Bir var çörək bişsin, bir də var xəmir bişsin. Xəmir gərə əsl xəmir olsun ki, onun çörəyi də yaxşı bişsin. Yaxşı düşsün. Belə. Hazırdır. İndiyənə kimi ən çox neçə çörək bişirmisiniz? Ən çox neçə ildi? Bir 8 ildi ancaq satışa bişirirəm. Evdə də pastayanı bişirmişəm də. Yəni 10-cu sinifi qutarandan sonra pastayanı. Oy oğlu, əvvəllər hə, əvvəllər maşallah, 10-cu sinif, 11-ci sinifdən. Mən uşaq olanda rəhmətli anam mənim üçün balaca təndir qoyur. Evimizi tikəndə mən o təndirdə qoqal bişirmişəm, aparıb ustalara paylamışam. O qədər həvəskar olmuşam. Həvəsiniz var ki, eləmişsiniz də, bəli bişirmişsiniz. Deməli, nə yerindir, hazırdır. Bunun üstünü örtürük, bu təmirən. Bu özünə gəlir, şişir, yəni bu qab donsun. Nə qədərə gələcək özünə? Bir 40 dəqiqə. Hələ bunun 40 dəqiqə özünə gəlməyə var. İyi yoxdur, biz ona kimi bir stəkan çay içərik gəşək. Gözəl gəlir. Yemək yersiniz, çay içərsiniz. İnşallah. Yeməyimiz də hazırdır. Çox sağ olun. Aş pişirmişik sizi üçün. Sizdə nə aşıdır? Bizdə malatiyyla gəşək. Çırırtmalı, amma toyuqla deyil malatiyyla. Malatiyyla. Soğanla, aş üstü ilə gəşək. Biz ona kimi həm də biraz söhbət edirik. Həmirimiz də inşallah. Deməli, bu ev haqqı danışmaq istəyirəm. Sizdə necə Dəmirçi kəndində evlərin hamısı belə alçaq boyludur? Çoxu. İndi təzə tikililər yox. Hə, o köhnələrdə, qədimlərdə. Hə, o qədimlər əksəriyyəti belə. Deməli, Dəmirçi kəndində əsasən evlər belə hündürlükdə olur. Yəni, alçaq hündürlükdədir. Və bayaqdan da bura baxıram. O vaxtı da ona əvvəllər servat deyirdi, yəni biz servat demişik. Nə qədər yaşı olar? Cehizliyin olar bəlkə də bu? Çox. Yox, mənim yox, mənim cehizliyimdən də əvvəl olub. Deyəm, mən 82 toyum olub, o 82-dən də qabaq olub da. 70 ne? 70 50 yaş var da. Olar. 50 ilə yaxın yaşı var. Olar. Çox olar. Rayonda daim burada da bundan var. Onlar rəngidir, onlar belə qədərdir. Onlar, hə. Mən sizin evi gəzəcəm. Gəzərsən, yuxarı qalacaq. Gəzəcəm, mənə maraqlıdır. Qədim evlər. Qədimi evlərdən birindəyik. Sağ olun ki, bax, bizi belə gözəl qarşıladınız. Çox sağ olun. Sizə bax, pəncərəni də göstərəcək. Yemək burada pişirirsiniz də belə. Orada da pişirirəm. Qaz var eləmi bu kənddə? Qaz var, hə. Qazımız orada da var. Burada da var, burada da yanır. Bəlkə o adət dənəmin hələ də boyunu saxlayırlar. Divarda vaxt ilə xalça sərədik. Bizdə də evdir, məqlət var idi. Nə gözəl idi əvvəlki adət dənələr deyirəm. Çox, çox. Əvvəllər çox gözəl idi. İndi hamısı şeydir, tamam tərtəmiz divarlardır. Elə bil ki, kimsə köçüb gedir bu dəqiqə. Elə görünür də, yəni. Biz xəmirin özünə gəlməyini gözləyirik. Ona kimi də deyirəm, ya gedək, evi çəkək. Yuxarıki evlərə gedək. Aha, yuxarıda da evlər var. Hə, yuxarıda, ikinci mərtəbəmiz var. Evlər çəkməyə, sonra həyəti, bacanı, küçələrini çəkəcəyik. Bir də çay süfrəsi arxasında bir nəqə şişək oturaq, çayımızı şişək. İnşallah. Çəkbət edək. Getdik mi Mixay xanım? Getdik, getdik. Adı gözəl, özü gözəl Mixay xanım. Getdik. Ay, Allah qonağımız var. Ay, maşallah. Balaca qonağımız var. Adın nədir? Hökümə. Hökümə, sənin adın nədir? Gülər. Hökümə və Gülər xanımın qardaşı ballardır. Can, Allah saxlasın. İki bacıdırlar. Bu bəzi qardaşlar da var, bir yaşında. Bir yaşında qardaşlar. Elbirin bacı qardaş deyil, dedim ikiz yenə.
Hə, balaca qardaşları da var. Allah saxlasın. Neçə yaşın var sənin hökmə? 5 olar. Uy, ay Allah, bunun dilinə bax. 5 olar. Hə, Allah saxlasın. Sənin neçə yaşın var qızım? 8. Neçənci sinif? 2-ci sinifə girsən. Necə oxursan? Əlaçısan. Ay Allah. Dəmirçidə qalır, eləmi? Hə, Şamaxın özündən gəlmisiniz bura. Nəzim acıya görə gəlmisiniz, yoxsa yox? Hə, burada qalırlar. Atam anam burada yaşayır, amma qardaşım. Hə, işinə bağlı. Hə. Buranın dadını çıxarım, buranın dadını çıxarım. Qalacaqlar bu gün. Hə. Deməli yayda gəlirlər nənə babalarının yanına. Soyuq havalarda da gedirlər Şamaxının özünə. Atasının işi başlayır, uşağın dərsi. Bağçaya gedirsən balam sən? Neynirsən Şamaxının özü bağçadır da. Ayolu çox minnoşdular. Məni tanıyırsınız? Gördün tanım. Niyə tanımırsınız? Mən tanıyıram. Ölərəm sənin üçün. Sənin dilini yeyərəm mən. Ya bura. Gördünüz? Bu balaca qızımız tanıdı məni. Öpə bilərəm səni. Sən də mənə öpəsən. O şərəfə nail olum da. Öp də məni. Öpə bilərsən məni? Öp də. Və yanağımla. Öp məni. Bir dənə öpüşdü, öpdü nə bacım. Allah saxlasın. Balacası da gəlsəydi, yaxşı olardı, onu da çəkərdik. Hə, gətirəb buradadır. Hə. Sənin qardaşın var, adı Emindir. Neçə yaşı var Eminin? Hansınız daha çox istəyirsiniz onu? Sən çox istəmirsən? Sən də çox istəyirsən, ay Allah. Hə, abi bursa vuruşma. Obisi vurur, obisi kəllə vurur. Gə, bayaq necə eləyirdik, gəl bura, gəl bura. Bayaq nətər eləyirdik? Uuu, səs eşitdiniz. Elə dedim vur məni. Uşağın gücü böyüklərdən çox olurmuş. Kəllə beyin travması aldım rəsmən. Sənə nə olub? Mən vurdu, mən nəvələrim mən döydəməli. Bu o ikisi. Biri kəllə vurdu, dan gözdə. Beynim sirkələndi. Hə, bu birisi də yumruq vurdu. İndi qoşa-qoşa gəldilər. İndi gəlin barışma, barışaq. Hə. Yox da el eləməyə. Görsən bu yazıq ayrı. El eləməyə. Hə də yax. Bu sındıracam. Niyə? Barmağı sındıracam. Niyə sındırırsan? Mən sənin barmağını sındırsam pis olacaq axı. Niyə sın? Gəl bura, gəl bura. Gəl bura, gəl bura, gəl bura. Gəl bura, mənə bax, mənə bax, mənə bax. Mənə bax. Məni niyə vurursan? Vurmuram. Onu da öp məni. Barışdıq. Ux, ballı balam. Burada evin həyətidir, şirin bir həyətidir. Hava sərildi, hava qəşəkdir. Yayı elə də isti keçmir, qışı da elə sərt olmur. İndi isə çıxırıq bu evin ikinci mərtəbəsində. Mənə çox maraqlı gəldi. Xanımdan xahiş elədim, icaza verdi. Gedirik otaqları çəkməyə. Qədimi bir evdir, yenə qeyd edirəm. Gəl, gəl ey İlçin, gəl. Bugün bu dəmirçinin dadını çıxaraq. Buradan güvünə keçdim. Amma heyb yox, dəsiz odur ki, keçdim. Bəli, bu da o sevə-sevə sizə təriflədiyim qədimi evin içidir. Bu evin anam neçə yaşı var? Bu evin çox. Bir 100 olar? 100 olar, məncə olar 100. Çünki qədimi bir kənddir. Hə, olar. Qədiminə bəli, gelib çıxsaq 100 olar. 100 olar, çünki mənim babamın babası dikib bu evi. Axamdır, 100-dən çoxdur bəlkə də. Çox da, bəlkə. Bu ev kimindir? Bu ev mənim elə dədə, ata, babamın. Ata-babam. Hə, ata-babam. Babamın, yəni babası dikib bu evi. Elə onunla da ona. Sizə gəlib hələ ki, ora qədər görmüş. Xanım evin tək övladı olub. Tək qız yox, tək övladı olub deyən. Təbii ki, elə ki, ev sizə qalıb. Elə o vaxtdan burada yaşayırsınız. O vaxtdan elə 82-ci ildə toyum olub, getmişəm. 3 il qaynata evində qalmışam, sonra qayıdıb gəlmişik. Qaynata evi haradaydı?
Qaynata evi o tərəfdə, kəndin içində gedirsən, belə vururuz. Orada dəmirçidə, yəni yoldaşınız dəmirçi da buralıdır. Dəmirçidir, dəmirçidir, hə, öz xalamın oğludur. Hə, xalalı, əvvəllər daha çox idi, qohum evliyi, qohum evliyi indi azalıqdır, amma əvvəllər çox idi. Əvvəllər çox idi, valla, heç o qədər belə problemlər də yox idi. Problemlər var idi. Sadəcə olaraq, o deyir, bir-birini söz boğazından keçirdi, idarə eləmək olurdu, yola vermək olurdu, amma indi yoxdur. Yoxdur, yoxdur. İndi yoxdur. O yoxdur, heç kəsin səbiri çatmayıb, hamı mənim mən deyir, ondan da irəli gəlir ki, ailələrdə bəzi problemlər olur. İnşallah ki, yəni, problem olmaz, yaşanmaz. Bəli. Mən yəni, hər bir yerdə gözəl ailələr görmüşəm, amma bu belə kənd yerlərində, rayon yerlərində belə ailələri görəndə ümumiyyətcə ürəyim açılır. Belə yerdə, belə gözəl ailələr daha çoxdur, deyərdim. Çox sağ olun. Allah bu da yəqin kənd camaatının səmimliyindən, saflığından irəli gəlir. Qabaq qapı olmurdu, ancaq taxçalar belə açıq taxçalar olurdu. Yaman bəkdə belə bağlamışsa, açar uzaqdır. Nəli burada da var? Məlim üç qapıdır. Bir de burada da var. Ne bu açılır? De bu açılır. Maraqlı geldi. Nəsə var burada? De ha. Belə. De bura açılır. Taxta. Deməli, əvvəllər yəni bizdə belə şeylər olubdu da, müasir divar-şkaflar. Amma əvvəllər bax belə olubdu. Divarın içində. Hə, hə. Gözünə gözəl. İndi və onu da qeyd edim ki, sərindir bura. Sərindir, çox sərindir. Daşdandır. Hə. Daşdan. Necə həm də ki, şey, bax görsən, nə enliliyində divar hörülüb belə. Həm də ki, indi kimdə var, müasirliyə keçəndən sonra bu cımaxatanları qapı qoyurlar, şifonier qapısı kimi, içində şifonier kimi eləyirlər. Veşilkalar asılır, paltarların asılır, qapını bağlayır. Gözəldir, yeri də tutmuş. Hesab elə ki, divarın içində şifonierim var. Belə. Əksəriyyət eləyir. İndi neçə min manat pul verib yataq dəst alırsan, içində şifonyeri, şkafı, termosu. Ne tələq olmalıdır. Ala bax, yer tutmur, bir şey eləmir. Bax, beləcə, özə bizə də daim gildə var, bax, belə pərdə ilə bağlayıblar, örtüblər. Ta əvvəllər belə oldu, yəni qapısı olmuyordu. Yox, yox. Yenə də divarda xalçamız. Bu qədimi palazdır bu, o bir şey otaqda da var. Getmərəm, ölərəm, qalaram burada. Getmərəm, ölərəm, qalaram burada. Bu da qədimi palaz şey xalçadır. O da qədimi xalçadır. Bunların hamısını rəhmətli mamam toxuyub. Allah rəhmət eləsin. Əllərinin nişanələri də onların hamısı. Xalçaçı olub. Palaz toxuyan olub, dərzi olub. Nə desəm, mən onda də onu kimi ananızdan keçir də sizə bu məharət. Keçib, maşallah. Papam da elə elə. Bax, müəllim olub. Nə bilim, dişə qədər çəkib. O, 25 il Pirbəhli kəndi var qız meydanından oyanda. Bilmirəm, qız meydanını tanıyıram. Tanıyırsan. Amma o birisini yox. Qız meydanından 7 kilometr o yanda isti suya gedən yolda Pirbəhli kəndi var. Pirbəhli. Pirbəhli. Aha, Pirbəhli. Həmən o kənddə mənim rəhmətli papam əskərlikdən sonra deməli 25 il müəllim direktor işləyib. 5 il müəllim işləyib. 20 ildə həm müəllim, həm direktor işləyib. Biz oradan qırğın qiyamət ilə gəldi, qoymurdular ki, biz oradan gələk. Kəndirlər tutmuşdular, gəlin maşını kimi qabağımıza ki, yəni getməyin. Necə sevdi, necə hürmət qazanmışsınız orada? İndi də mən ora gedib gələndə, hər dəfə mən ora gedəndə neçə evdə heyvan kəsilir mənim ayağımın altında. O qədər mənim. Hələ, indinin özündə də. İndinin özündə də. Görsünüz, neçə illik sevdi. Orada Vəzirxan müəllim var, bax. Rəhmətli Fətulla dayı var idi, onun 10 uşağı var idi. O uşaqlara mən elə qarışırdım, şey eləyirdim, böyüyürdüm ki orada. Məlum eləmirdi ki, onlar yaddı, onlar tamam bir başqa xalqdı, biz başqa xalqdı. Hamıya eyni gözlə baxmışsınız da ona görə. Çox. İndi də sizin yoldaşınız deyəsən, deyiniz bayaq ki, Dəmirçi kənd məktəbi. Dəmirçi oğlum. Hə, oğlunuz, böyük oğlum. Böyük oğlunuz, hə? Böyük oğlum. Yoldaşınız altında qalxı. Böyük oğlum Dəmirçi kənd məktəbində direktordur. Direktor. Maşallah. Rəhmətli papamın yolun gedir. Yoldaşım da nəsildən gəlir. Hə, rəhmətli papamın, papam da müəllim olub, rəhmətli qaynatam da müəllim olub. Sonra, ziyalı ailəsi. Ziyalı ailəsi, ziyalı ailəsi. Nə deyəcəkdim? Yoldaşım da 20 il kənd səviyyəti işləyib. 20 il. Azan səsləndi. Özümlə namaz qılana. Ə, Allah qəbul eləsin. Çox sağ olun. Allah hamının kömək olsun. Hə. Nə gözəl vaxtdır.
Bəli, yenə deyirəm, bizim millətin çox gözəl bir ənənəsi var. Ən gözəl bir xüsusiyyəti var. Qonaqpərvərlik. Qonaqpərvərlik. Azərbaycanın hansı bölgəsinə gedirsən ged, hansı qapını döyürsən döy, mütləq səni çaya, yeməyə dəvət edəcək, qonaq edəcəklər. Mən adətən gəlirəm, yəni yemək də çəkirəm, buranın, yaxın gəlin biraz, hə, buranın yeməklərini çəkirəm, getdiyim bölgənin, kəndi yeməklərini çəkib göstərirəm də. Amma gəlmişəm, artıq yemək hazırdır. Qonaqlar gələcək, ac olacaq. Dərinin pişirib qoyub hazır. Maşallah. Mən çörək pişirmişəm. O da biriniz çörək, biriniz yemək. Əlinizə sağlıq, əlinizə qolunuza sağlıq, çox sağ olun. Yəni görün nə dərəcədə qonaqpərvərlik, nə qədər düşüncəliyik ki, qonaqlar yolda da gəlir, ac qalmasınlar deyə artıq hazırlayıblar. Gözəl bir plovumuz var, onu birazdan dadına baxacağıq. İnşallah. İndisə keçirik. Xəmir kündələmək. Hə, xəmir özünə gəlibdir, kündələyək. Bu da bax xəmir kündələmək üçün. Bizlərdə, yəni, asov onun üçün, da bıçaqla kəsmək zad yox. Aa, amma bu, çox yerdə mən hə, bıçaqla indiyorum. Bu xəmir kündələməyə bundan, bütün lahıza, kənddə, hamısında bundan bıçaq əvəz. Dəmirdəndir. Bəli, ərsini var ayrıca, elə yerlər var ki, qıra olur, qıra olur belə. Amma bizdə maşadır, maşayla çıxardırsan. Hə, belə dəmir uzun dəmirdir. Qıra, yəni belə qarmaq kimidir, belə əyilir ucu. O cürür çörəyi, o paralayır çörəyi. Bu dama maşadır. Maşadır. Maşa ilə səri gəlir. Lahıcda da buradadır, ancaq maşa. Deyək üçün onda, başlayalım. Kündələri hazırlayaq, sonra isə keçirik tədbirə. Kündələr sizdə balaca olur. Ecinin kündələri balaca olur. Yox, bir normada eləyirik. Gəlinimiz necə? Təndir bacarırsa? Yox, təndir, təndir söhbətinə yox, yəni yapmaq söhbətinə, yəni başqa işlər var, başqa işlərinə kömək eləyir. Qoymursan da, deyirsən da özüm eləyirəm. Özüm eləyirəm hələ ki. Evdə gəliniz yemək pişirir, siz də çöldə təndir. Maşallah, bərəkətli olsun. Çox sağ olun. Deməli, bu xanımımızın, o tüklərin bir sözü var ya, 10 parmağında 10 marifəti var. Həm çörək satır, həm evinə. Həm evindən kəvar satışı ilə məşğuldur, yəni çörək satır. Daha sonra şirin çörək, səməni halvası, hər bir işlə məşğuldur. Corab toxuyuram, tayını toxumuşam, bir tay yarımçıq dərdində yoxsa verərdim sizə aparadınız. Sağlıq olsun, nə vaxtsa yenə görüşüb eləyərik. Ramilə görüş. Mən demirəm, bayaq sizə dedim mi, yoxsa yoldaşınıza dedim. Mən nə vaxt Şamaxıya gəlirəm, dəmirçi kəndə mütləq baş çəkirəm. Gəlirəm, buranı gəzirəm, gedirəm. Heç iki ay olmaz gəldim, bax, düz sizin evinizin yanına keçdim. Şamaxıya gələndə nömrə verərəm. Şamaxıya gələndə olsun da mən dəmirçiyə mütləq gəlirəm. Hə, gələr. Mütləq gəlirəm. Deyirəm, təsadüfə baxıq. İki ay əvvəl mən buranı elə belə gəzməyə gəlmişdim. Düz bu evin yanından keçib getdim. Hələ göstərdim ki, bu evə var, görmə qəşəng, nə qədim evdir. Və qismət də bu günəymişdir. İnşallah, çox sağ olun, əzizim, var olasınız. Və nə vaxt buraya ayağım düşsə, gələcəm. Mənə ən azından 3 gün, 4 gün mənə Bakıdan çıxmamış, mənə xəbər eləyərsiniz. Bir xayiş. Baş sizə. Olar. Niyə olmur? Hə. Sizə gələndə təndir çörəyi, halva, şəkər çörəyi. Ölərəm, ölərəm, çox sağ olun. Elə bir onu aparıb yesərsən, nə bilim, daha başqa sözüm yoxdur. Can, çox sağ olun, Allah var eləsin. Yerdəndir. Yəni, Şamaxıda bir çox yerdə mən görmüşəm, çəkmişəm. Təndir həm yer üstdə olur, bir də var yerdən təndir. Burada adətən yerdən olur təndirlər. İndi anam oranın təndiri qalayacaq. Oranı çəkib göstərəcəyik. Belə qoyuruq ağzına ki, nə isə düşməsin içinə, toyuq deyib, şey deyib, nə isə pastanın bunun ağzı qoyulmalıdır. O niyə elə elədi? O qırt oturmuş, kürt oturmaq istəyir, kürt deyirik. Hə. Hə. Onda ki durur, duranda elə eləyir. Dəllikdir, dəl olsun. Yəni heç kim dəyməsin ona, getsin otursun. Hə,
ona kürt deyirlər. Kürt oturur. Kürt otururur. Yumurta qoysan altından çıxardır. İndi hələ 2 gündür oturur. Hardadır? Yumurta qoyacaq. İndi qoyuram, amma qutuda gərək qoyum. İndi hələ görüm ki, bərkir. Oturur, daha durmur. Necə yumurta qoyursunuz belə? 12 dənə. 12 dənə yumurta. 12-nin 12-si də çıxarır cücə. Çıxardır. İsti vaxtlarda çıxardır. Amma soyuq hava yazada düşəndə görsən ki, biraz az çıxar. Vay vay, bütün toyuqları qatdı bir-birinə. Ay Allah. Burada balaca belə him var. Orada toyuq. 2 dənə yumurta var ha orada. Toyuq yumurtlayıbdır. Hə. Orada yumurtlayır, eləmi? Hə, orada da yumurtlayır. İlan zad olmaz burada. Hə? İlan zad olmaz. Yox, ilan olmaz amma şeydir da, yəni bulaşıq dinləyirsiniz. O girməz ki, sizlə. Hə. İlan zad. Girmə. Olar eləmi? Girmə. Anama deyin. Anama deyin. Vay, vay, nə yaxşı dedin, ay anam. Elçin, sən girə bilərsən? Şu, mən qorxuram, elçini verirəm qabağa ki, gəl gir elçin. Bən ilan zat çıxsa qabağına neyin yəssən ona? İlan çıxsa qarşına nə ilə deyərsən onu? Siz yəqin yumurta almazsınız. Yumurta hə? Hərdən alıram, şey, toyuqlar yumurtanın yanında yəqin. Onda ki azalır, onda çörəyə görə alırım. Çörəyin üzünə də yumurta vururam. Toyuqlar ən çox yumurtanın nə hansısa fəsildə daha çox verir. Belə bir şey var ya. İstidə bir də yeməkləri yaxşı olanda. Günə neçə yumurta verir bir toyuq? Bir dənə. Gündə yox, 2 gündə bir dənə. Valla. Mən elə bilirəm ki, səhər gün orta axşam yumurta verir toyuq. Yox, 2 gündə elə vaxt olur, 2 gündə bir dənə yumurta verir. Asan. Başladı. Hələ otlacaqları yoxdur da, mənim şəraitim yoxdur belə. Amma o qıraq evlər var. Oralarda yəni otlacaqlar var. Ot deyirlər. Onda yaxşı yumurtlayırlar, amma belə yox. Buna da şükür, bərəkət olsun. Mən ancaq yem gərə töküm, onu yesinlər, sonra yumurtasınlar. Allah ki, 2 dənə yumurtlayıblar. Xeyrin görün. Sağ olun. Sən Allah, bayaqdan da ilandan danışırıq. Oxşadı. Sindi mi? Hansıdır o? Kürt yatan. Kürt yatan cumma sürmə. De, həyatsız. Cumara üstümə. Yox. Nə görün bura? Oo. Əsas cücələri olanda cumur. Hə. Hələ cücəsi yox. Ümumiyyətcə, balası yanında olan heyvanın üstünə gedəndə, yəni baxmasan ki, balanı alıb əzizləyirsən də. Adamın üstünə bir cumurlar. O it pişik. Getdi mi buradan sən Allah? Başıma bir iş gəlməmiş. Gündələrimiz hazırdır, gətirdik kəndə. Gündələrimiz hazır, təndir də hazır. Belə o oduncağı yanıb qutaran kimi belə yığırıq ortaya. İndi onun suyunu verəcəm. Su verəndən sonra gündələri də burada bir-bir yayacam. Buna üzdüyü vuracam, sonra yapacam. Belə. Yumurta da onun içindəki nədir bir də? Yumurta, sarı kök, bir də su. Yox, nəsə qara. Qara çörəyi yoxdur. Hə, qara çörəyi yoxdur. Hə. Deyə, yaxşı bir iş ərsəyə gətirmək istəyirsənsə, əziyyətin çəkməlisən. Mütləq. Yaxşı çörək, yemək yemək istəyirsənsə, təbii ki, onda yaxşı pişirməlisən, əziyyətin çəkməlisən. Mütləq. İsti, qış, soyuq demədən, bax belə, xanımımız burada pişirir. Deməli, onda siz də sobada zata çörək pişirmişsiniz. Ancaq Xofqada, yəni qış, ondakı qar çoğun olur. Hə, sobada pişirmişsiniz. Hə, onda şeydə, tokda, xofqada pişirir. Amma belə, təndir mövsümü başladısa və əslanan da hamının həyatında təndir var. Hamının. İndi kim bilir, kim bacarmır.
o evvelki hanımlar hamısı bilirdi. İndi o yandan bu yandan gələn gəlinlər, əksəriyyəti də qıraqdan gələn gəlinlərdir. Onlar Ruje dayı yapmırlar. Onlar Ruje dayı deməli.
da daş atırlar, nə bilim, nə edirlər. Amma kəndin içində, məsəl üçün, heyvan qarı ilə məşğul olmaq o daha sərfəlidir. İndi şor baha, yağ baha, bir gör nə qədər ziyana düşürlər də elə şeylərdən alınır, hamısı da ziyana düşür. Evdə də səhərki çörəkdən var. Yəni isti yeyə bilməsiz, gəlinə deyərsiz ondan doğrasın. Çörəyimizin üçü hazırdır. Sürücümüz, sonra evyəsi, nə qədər evdə qonaq var, qara var, həm də evyələri, hamısı acdır. Deyirəm bunları aparım, bir yesinlər, oturaq yemək yey. Gəlirəm anam, yorulmayasınız. Hə, çox sağ ol, Allah köməyiniz olsun. Aparım, hə, bu çörəkləri verim. Anam da orada çörəyi yapsın. Sonra da davam edəcəyik. Heç nə var. Oy, təndirimdən, kəndi çörəmdən gözəl qoxusu yayılıb. Dəhşət. Qoyuruq buraya. İsti çörək əlindən kəsilməlidir. Nuş olsun, göz haqqınızı halal edin.